Gürcistan'ın sabık prezidenti Mikhail Saakashvili beyan edib ki, payızda Gürcistan'a qayıdacaq, baxmayaraq ki, hazırda ölkəsində axtarışdadır. Virtual Azorqun məlumatına görə bu barədə RIA Novosti yazır. Saakashvili Gürcistan'dan 2013-cü ildə çıxıb, onun barəsində bir sıra cinayət işi açılıb. Onlardan bəziləri üzrə Saakashvili'ni qiyabi şəkildə həbs cəzasına məhkum ediblər. Dəfələrlə Gürcistan'ın hakimiyyət üzvləri beyan etmişdi ki, Saakashvili ölkəyə gələn kimi o dərhal həbs olunacaq.